Ağcabədidə mənzillərdən pul və qızıl zinət əşyaları oğurlayan şəxs saxlanılıb. Müxtəlif vaxtlarda bir qrup rayon sakini ərizə ilə müraciət edərək, onlara məxsus fərdi yaşayış evlərindən müxtəlif sayda qızıl zinət əşyalarının və pul vəsaitlərinin oğurlanmasını bildirmişlər. Aparılmış əməliyyat və istintak tədbirləri nəticəsində oğurluqda şübhəli bilinən rayon sakini İbrahimov Zamin Hümbətoğlu saxlanılıb. Dindirilmə zamanı məlum olub ki, Zamin İbrahimov 3 dəfə ayrı-ayrı evlərə gizli yolla daxil olaraq ümumilikdə vətəndaşlara 3000 manata qədər ziyan vurub. Saxlanılan şəxs oğurladığı qızıl zinət əşyalarını sataraq pul əldə edib. Pul götürmüşəm, bir də qızı. Faktla bağlı rayon polis şöbəsində cinayət işi başlanılıb, araşdırma aparılır. Hürrə Əliyeva, Emin Babayev, Şammaz Gözəlov, Spoys, Ağcabədi.